Kataliz və qeyri-üzvü kimya institutunda Monqolistan Elmlər Akademiyasının prezidenti akademik Duger Regdelin başçılığı etdiyi nümayəndə heyəti ilə görüş keçirilib. Görüşdə Monqolistan Elmlər Akademiyası Arxeologiya və Tarix İnstitutunun direktoru professor Çulun Sampildonov, Monqolistanın Ankara'dakı səfirliyinin birinci katibi Solonga Batsayxan, Kataliz və qeyri-üzvü kimya institutunun elmi işlər üzrə direktor müavini, Milli Elmlər Akademiyasının müxbir üzvü Məhəmməd Babanlı və rəyasət heyəti aparatının beynəlxalq Əlaqələr İdarəsinin xarici ölkələrin akademik qurumları ilə əlaqələr şöbəsinin müdürü Bünyamin Seyidov da iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Milli Elmlər Akademiyasının vitse-prezidenti, institutun direktoru akademik Dilqəm Tağıyev gənc alimlərin beynəlxalq aləmə inteqrasiyası baxımından dünyanın qabaqcıl elmi mərkəzlərində təcrübə keçmələrinin əhəmiyyətini vurğulayıb. Bildirib ki, Monqolistan Elmlər Akademiyası ilə müxtəlif elmi layihələrin həyata keçirilməsi, tədqiqatçıların qarşılıqlı olaraq ezam olunması vacib məsələlərdir. Alim həmçinin qonaqlara təcrübə sənaye zavodunun bazasında yaradılmış Yüksək Texnologiyalar Parkı haqqında məlumat verib. Qeyd edib ki, Yüksək Texnologiyalar Parkı müasir elmi və texnoloji nailiyyətlərə əsaslanan yüksək texnologiya sahələrinin genişləndirilməsinə, eləcə də sənayedə elmin rolunun artırılmasına xidmət edir. Sonra akademik Duger çıxış edərək, Kataliz və qeyri-üzvü kimya institutunda aparılan araşdırmaları, həyata keçirilən layihələri yüksək qiymətləndirərək, bu elmi müəssisə ilə kadr və təcrübə mübadiləsi aparılmasının məqsədə uyğun olduğunu vurğulayıb. Görüşdə həmçinin iki qurum arasında elmi əməkdaşlığın genişləndirilməsi, alim və tədqiqatçıların mübadiləsi, eləcə də birgə layihələrin həyata keçirilməsi istiqamətində müzakirələr aparılıb, əlaqələrin davamlı inkişafı ilə bağlı müvafiq qərarlar qəbul edilib. Lamiyə Orucova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.